Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Gündəm verilişi ilə qarşınızdayıq. Studiyada Samir Feyruzovdur. Dünyada baş verən siyasi proseslərlə bağlı danışacaq. Qonağımız politoloq Tamerlan Vahabovdur. Tamerlan mənim xoş gəlmişsin. Hər vaxtınız xeyir. Tamerlan mənim, bildiyiniz kimi Rusiya Xəzər dənizinə donanmasını çıxarıb, özü də böyük sayda. Bu hansı məqsədə xidmət edir sizcə? Ümumiyyətlə, biz bölgədə baş verən hər hansı bir hala, hadisəyə şərh verərkən, biz ümumilikdə təhlükəsizlik kontekstinə fikir verməliyik. Hal-hazırda donmuş, yəni saxlanılmış və ya ateşkəs rejimində olan münaqişələrdən başqa bölgəmizdə, Ukraynada, şərqində gedən əsasən münaqişələri biz müşahidə edirik və bu da təbii ki, öz təsirini göstərir bütün regiona, bütün bölgəyə və təhlükəsizlik iqliminə böyük təhdidlər yaradır və stabilliyin pozulması üçün böyük bir təkandır və zəmin ola bilər. Və region böyük ölkələrindən biri olan, əsas güc dairələrindən biri olan Rusiyanın da bu sahədə hərbi təlimlərinin artması kimi normal bir hal kimi baxıram. Çünki Xəzər hövzəsi, Qaradəniz hövzəsi ümumi təhlükəsizlik koridoruna baxanda yeganə bir konteksti təşkil edir və burada Rusiyanın fəaliyyəti normaldır. Həmçinin də biz bunu qeyd etməliyik ki, gələcəkdə Rusiyanın Azərbaycanla da, Qazaxıstanla da birgə təlimləri nəzərdə tutulur. Ona görə bu ümumi bir təlim, məşğələ və kommunikasiya və əlaqələndirmənin yüksəlilməsini xeyir qulluq edən bir addım kimi qeyd etməliyik. Tamerlan müəllim, son vaxtlar bir sıra xarici politoloqlar, eləcə də ölkəmizdə olan bəzi mətbuat orqanları belə bir informasiyalar yayılar ki, Rusiya Ukraynadakı missiyasını, hərbi əməliyyatlarını başa vurandan sonra Azərbaycana ordu yerləcək. Daha doğrusu Dağlıq Qarabağa ordu yerləşdirəcək. Xüsusilə də şimal bölgəmizdə öz silahlı qüvvələrini yerləşdirəcək. Bu nə dərəcədə real görünür? Bu fikri necə qəbul edirsinizmi? Bu məsələyə baxarkən də yenə də kontekst çox vacibdir. Yəni mən heç bir zəmin və əsas görmürəm ki, nəyə görə Rusiya bunda maraqlı olsun. Çünki Rusiyanın Azərbaycanla stabil strateji əməkdaşlığı, tərəfdaşlığı formatı bir tərəfdən, yəni bu ümumi konteksti bir cür xarakterizə edir. Amma ikinci tərəfdə reallığa gələndə hansı zəminlə, biz əks sual verə bilərik, hansı zəminlə, hansı əsasla Rusiya bunu etməlidir. Yəni mən bunun üçün bir zəmin görmürəm. Tamerlan müəllim, əslində dünyada nə baş verir? Gəlin belə bir şey danışaq. Dünyanın iki ən böyük fövqəli dövləti, super dövləti ABŞ və Rusiya arasında faktiki olaraq müharibə mövcuddur. Müharibə gedir. Soyuq bir savaş gedir. Buna qütbləşmə də deyə bilər. Dünyanın iki qütbə bölünməsi. İsrail, Fələstin, İsrail, İran, Ukraynada baş verən hadisələr, tutaq ki, deyək, digər ölkələrdə baş verən Kosova məsələsi, artıq bu hadisələr, münaqişələr yeni bir mərhələyə qədəm qoyur. Dünya hara gedir? Gələcəkdə, tutaq ki, yaxın müddətdə dünyada hər hansı hərbi əməliyyat, geniş miqyaslı hərbi əməliyyatlar sizə keçirilə bilərmi? Şimali Koreya nümunə götürək. Şimali Koreya artıq raketlərini buraxır. Şimali Koreyada bu bir neçə ildir ki, biz müşahidə edirik ki, raketlərin testi, raketlərin istifadə olunması, yəni bu müşahidə olan halda artıq müəyyən dərəcədə bu rutinə çevrilibdir Şimali Koreya hakimiyyəti tərəfindən və buna müvafiq olaraq cavablar verilir və adekvat mexanizmlər yaradılıbdır həm ABŞ tərəfindən, həm dünya ictimaiyyəti tərəfindən bu genişliklə pislənir. Yəni bu bir məsələ. O ki, qaldı sizin ümumi daha qlobal sualınıza. Burada mən əsas məsələni Rusiya ilə ABŞ-ı götürsək, maraqların toqquşması, yəni müəyyən ziddiyyətlərin yaranması normal haldır. Çünki Rusiyada, Amerika Birləşmiş Ştatları da böyük dövlətdirlər. Yəni bunların böyük dövlətlə olması ilə yanaşı böyük məsuliyyətləri də var dünyada. Yəni Avropanın təhlükəsizliyidir, MDB məkanının təhlükəsizliyidir, müəyyən digər daha uzaq, onların coğrafiyasından daha uzaq yerlərdə olan maraqlarıdır və oralarda bunların maraqlarının toqquşmasıdır. Hal-hazırda əsas mən problemi burada nədə görürəm? Kommunikasiya problemində. Ola bilər ki, hər iki dövlətin eyni bir bölgədə marağı olsun və ilk reaksiya, yəni ilkin mərhələlərdə o maraqların toqquşduğu yerdə kommunikasiya problemi yaranır. Bundan da ziddiyyət irəli gəlir və belə bir təəssürat yaranır ki, bu ölkələr arasında bir qarşıdurma var və bu hansısa bir təhlükəsizliyin pozulmasına gətirib çıxara bilər. Ancaq praktika göstərir ki, təcrübə göstərir ki, bu cür dövlətlər son illər, yəni soyuq müharibə bitəndən sonra hər halda həll mexanizmlərini tapa bilirlər və danışıq yolunda bu ziddiyyətləri aradan qaldırırlar. Son vaxtlar belə bir məsələdə gündəmdədir. ATƏT-in Minsk qrupunun həmsədrlərinin dəyişdirilməsi.
Sizcə, tutaq ki, ATT Minsk qrupunun həmsədlərindən biri, tutaq ki, Fransa mı, ABŞ mı çıxdı, Türkiyə əlavə olundu. Bu, Qarabağ məsələsinin real təsiri ola bilərmi? Hal-hazırda ki, Minsk qrupunun heyəti, yəni ölkələr heyətini nəzərə tuturuq, bu gündəndə deyil. Yəni, bu yaxınlarda Xarici İşlər Nazirliyinin sözçüsü də bu haqda söz açmışdır. Yəni, bu gündəmdə olan məsələ deyil. Əsas mən nəyə qeyd edərdim? Burada təzyiq etmə və məcbur etmə mexanizmlərinin gücləndirilməsi Ermənistana qarşı bir işğalçı dövlət kimi. Daha çox mən buna yönəldərdim diqqəti ki, Minsk qrupunun çərçivəsində, hal-hazırda ki, Minsk qrupunun çərçivəsində olan dövlətlər bunun üzərində işləsinlər və qəbul olunmuş qərarların həlli implementasiya üçün addımlar atsınlar. Təbii ki, Türkiyədə ATƏT-in üzvüdür, yəni orada onun da rolu güclüdür və bütün bölgədəki olan dövlətlər səylərini artırmalıdır məsələnin, münaqişənin həll olması üçün. Çünki bu təhlükəsizliyin bərqərar olması çox vacib bir addımdır. Çox sağ ol, Tamila müəllim, təşəkkür edirik. Studiyamız əziyyət çəkib gəlmişsiniz. Əziz tamaşaçılar, bir daha xatırladıram ki, studiyamızın qonağı politoloq Tamirlan Vahabov idi. Salamat qalın.